Əlim Əliyev indi pankını asaq da, pətək olsa da bu Allah Taala'dan. Amma qəşəng yox. Mən üzr istəyirəm. Mən burada müdaxilə eləməliyəm. Çox üzr istəyirəm Cavanşir müəllim. Əvvəla fiziki məhdudiyyət tin adını siz şairsiz, yazarsınız, elm adamısınız, bilim adamısınız. Fiziki məhdudiyyəti, insanların fiziki məhdudiyyəti onun baş aşağılığı demək deyil. Bu Allah Taala'nın hər kəsə bunu nəsib eləyə bilər. Hər bir insana mən xeyr. Siz bilirsiniz o ifadəni mən xoşlamıram. Pəltək, nə bilim, falan bir şey. Söz gəlişi ola bilsin ki, sən deyirsən, durun gedin. Deyirsən ki, rədd olun. O da sözün əslində qəbul olunmayan şeydir. Amma məna eyni çaraldır. Xeyr, məna eyni çaraldır deyir. Durun, gedək ayrı şeydir, rədd olun ayrı şeydir. Yəni, mən özür istəyirəm. Yox, siz anladınız mənə demək istəyirəm. Biz bunun mübahisəyə, mən polemikaya çevirmək istəmirəm.